Fevral ayının 11-i səhər saatlarında Müdafiə Nazirliyinin Hərbi Hava Qüvvələrinə məxsus helikopterinin qəzaya uğraması xəbəri Azərbaycan ictimaiyyətini sarsıtdı. Qaradağ rayonu ərazisində qəzaya uğrayıb dənizə düşən helikopterin ekipaj üzvləri Kapitan Yaşar Əhmədov, Baş Leytinant Rüstəm Rüstəmov və Leytinant Bəhruz Zeynalovun faciəli ölümü ordumuzun itkisi hesab olunur. Hadisədən sonra haqqında ən çox danışılan isə yaxın zamanlarda toyuna hazırlaşan 24 yaşlı leytinant Bəhruz Zeynalov oldu. Biz də bugünkü verilişimizi mərhum leytinantımıza həsr etməyə qərar verdik. Onun arzusu təyyarəçi olmaq oldu. Arzusu Xankəndinə Şuşaya bayraq saçmaqdı. Ona çatmadı. Arzusu general olmaqdı. Ona da çatmadı. Şuşaya Xankəndinə sancacı saçdığı bayraq, saçmaq istədiyi bayraq onun yas mərasimində mağaranın üstünə sancıldı. Balam o qədər şirin idi. Deyir, bala dadı, bal dadı. Bala adam aldadı. Acısı acı olur. Şirini şirin olur. Acısı da baldadır. Amma mənim balam baldan da şirin idi. Atama çox minnətdaram ki, anama çox minnətdaram ki, bizə belə qardaş qismət eləyib. Bizə belə qardaş böyüdüblər. Mən onun varlığı ilə də fəxr eləyirdim. Şəhidliyi ilə də fəxr eləyirəm. Amma heç kimi arzulamıram ki, cavan qardaş itirsin. Atamın iki oğlu var, anamın iki oğlu var, bacımın iki qardaşı var. Ama mənim bir qardaşım var. Bəhruz Novruzoğlu Zeynalov 1989-cu ildə Ağdamda həkim ailəsində dünyaya göz açır. Məlum olduğu kimi Bəhruzun uşaqlıq dövrü müharibə illərinə təsadüf edir. Ailə üzvlərinin, qohumlarının da fəal iştirakçı olduğu Qarabağ savaşı istər-istəməz onun uşaqlıq yaddaşına hopur. O vaxt heç kimin ağlına belə gəlməzdi ki, atasının yaralandığı, əmisi oğlunun şəhid olduğu bu müharibə Bəhruzun gələcək həyatını, peşə seçimini müəyyənləşdirməkdə həll edici rol oynayacaq. 1991-ci ilin əvvəlindən 94-ə qədər mən özüm də Qarabağ uğrunda gedən döyüşlərdə əvvəl döyüşçü kimi sonra da Alayın Tibbi Xidməti rəisi kimi qulluq elədim. Ağdərə əməliyyatı zamanı can yataq, gül yataq deyilən kənd uğrunda gedən döyüşlərdə mən özüm də yaralandım. Və 2 ay hərbi qospitalda müalicə alınandan sonra bir də cəbhəyə qayıtdım. Artıq rayon işğal olunandan sonra mən könüllü getmişdim və könüllüdə ordudan tərxis olundum. Müharibə dövrü olanda biz şəhərdə qalırdıq. Atam hərbiyə gedəndə bizi nənəmgilə apardı, dayımgilə apardı. Zorda qalanda atam hərbidən hərbçi idi, həm də həkim idi. Atam oradan yaralı gəldi. Atamı gətirəndə balaca qardaşım, onda 4 yaşı var idi. Atamın baxdı, ağladı, böyük qardaşım da ağladı. Böyük qardaşım onda dedi ki, mən həkim olmaq istəyirəm ki, bütün əsgərləri, yaralıları müalicə eləyim. Balaca qardaşım da dedi ki, mən də hərbçi olmaq istəyərdim. Atam kimi qəhrəmancasına müharibədə iştirak edeyim. Bəhruzun anası Tamam xanımın sözlərinə görə o heç də adi uşaq olmayıb. Balaca Bəhruzun hərəkətlərində möcüzəli məqamlar görən ana oğlunun gələcəyinin də qeyri-adi olacağına inanır. Yaşından tez böyüyən Bəhruz da getdikcə bu inamı möhkəmlətməyə başlayır. Mən görürdüm, atasına çox deyirdim ki, Bəhruzda qeyri-adi şeylər var. Deyirdi ki, nə qeyri-adi şeylər var uşaqda dəvrim, bütün uşaqlar kimi uşaqda. Amma çox ağıllı idi, çox saf idi, çox təmiz idi, çox qoçaq idi, çox savadlı idi.
yaşından çox böyük danışırdı. Yaşından, hətta deyim, məndən yaşlı uşaqlarla oturub dururdu. Hər vaxt düşürdüm, boş vaxtlarında oturub o ağsaqqal kişilərlə söhbət edirdi. General Leytenant Yaşar Aydəmirov var. Biz müharibədə bir yerdə olmuşuq. Yəni, onu Ağdamın elə bil fəxri bir oğlu kimi sayırıq. Bu uşaqdan xoş gəldi. Bu uşaq qarşılaşanda düşüb hərbi qaydada ona salam verirdi. Kuraşkasını qoydu başına, dedi ki, doktor, bu general olacaq. Bu hərbiçi olacaq. O bir neçə dəfə Bəhruza demişdi ki, mənim elə gənclik arzum odur ki, mən təyyarəçi olum. Onun qulağında qalmışdı Bəhruza. Ki, təyyarəçi olmaq nə deməkdir və general da bunu həvəsləndirmişdi. Bəhruzu mən 20 ildən çox tanıyıram. Uşaqlıqdan həmişə məni görəndə fəxir dərdi və deyərdi ki, mən də mənə əmi deyib çağırırdı. Məşərəm, mən də zabit olacağım, mən general olacağım. Mən böyüyənə qədər torpaqlar işğaldan azad olunmasa, özüm bu bayrağı sancacağım. Və kəndi bəzən zarafat ne deyirdi ki, Məşərəm, qoymayacağım siz bayrağı sancacağınız, bayrağı özüm sancacağım. Bəzən deyirdim, piyadalar bayrağı sancır. Bir xeyir, mən bir tərəfdən tez tullanıb bu bayrağı sancacağım. Ağdamdan köçkün düşən ailə 1994-cü ildən Əhmədli qəsəbəsində yerləşən yataqxanaların birində məskunlaşır. Köçkünlük həyatına, ağır həyat şəraitinə baxmayaraq, Bəhruz, bacısı Günay və qardaşı Elgiz təhsillərinə ciddi fikir verməklə yanaşı, həm də vətənpərvərlik ruhunda tərbiyə alırlar. Şübhəsiz ki, bu məsələdə Novruz müəllimin böyük rolu olur. 94-cü ilin avqust ayından etibarən mən Bakı şəhərində həmən gördüyümüz bu yataqxanada məcbur kimi, köşkün kimi məskunlaşdım və 5 saylı təcili yardım stasiyasında həkim vəzifəsinə qəbul olundum və hal-hazırda qədər mən həmin təcili yardım stasiyasında həkim işləyirəm. Biz Bəhruzla bir məktəbdə tanış olmuşuq, bir yerdə oxumuşuq, müəyyən bir müddət, sonra paralel sinflərdə oxumuşuq. Bəhruz mənim uşaqlıq dostum olur. Bəhruz məndən 5 yaş balaca olmasına baxmayaraq, çox vaxt mənə yol göstərərdi, çox vaxt mənə məsləhət verərdi. Sözsüz ki, onun o fanatik səviyyəsi gətirməyə uşaqlıqdan atasının, anasının valideynlər rolu çox böyük idi. Hər bir dəfə mənə görəndə də generalım gəldi. O da mənə həmişə əskəri çest verdi, dedi ki, mən də əskəri sana verim, mən də general olacağım. Ola bilərəm, deyirəm, niyə ola bilməsin? Vətənpərvərlik və qisas ruhunda tərbiyə alan Bəhruz, 8-ci sinifdə oxuyarkən həyatının ən vacib qərarını verir, hərb sahəsini seçir. Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil almaq istəyi ailəsi tərəfindən sevinclə qarşılanır. Bununla yanaşı, övladının özündən uzaqda böyüyəcəyini düşünən Tamam xanım narahat olmağa başlayır. Amma Bəhruzun təmkinli danışığı, özünə inamı bu dəfə də ananı inandırır. 2 yaşlarında mən onu hərbi qaydada çağırardım və o hərbi qaydada mənə cavab verirdi. 8-ci sinifdən Naxçıvansk adına, indi Heydər Əliyev adına hərbi liseyə qoydum. Oranı müvəffəqiyyətlə başa vurdu. Biz məktəbə imtihan verəndə Bəhruzla eyni institutda imtihan vermişdik. Və etiraf edeyim ki, mən Bəhruzun mən qabaqda əyləşmişdim, Bəhruz mənim ardımdaydı. Onun köməkliyi olmuşdu mənə. 8-ci sinifdən balam getdi hərbiyə. Şənbi bazar icazə verirdilər, gəlirdim. Səhərlər balam qarda, yağışda, gecənin qaranlığında dururdu bazar günü, gedirdi məktəbinə. Hansana istəyər ki, balası isti yatağından çıxsın, gecənin qaranlığında ora gitsin. Bir müddət çox ağladım atasıyla. Mübahisəmiz oldu ki, sən uşağı niyə qoydun hərbi? Hərbi liseyi əla qiymətlərlə bitirən Bəhruz təhsilini davam etdirmək qərarına gəlir. Onun seçimi Ali Hərbi Təyyarəçilik Məktəbi olur. Bu hərbi ali məktəbi qutaranda bilirsiniz, hələ qutarmamışdan ərizə yazılır kim hansı fakültəni istəyir. O fakültəni seçdi və məni də məktəb rəhbərliyi
dəvət elədi ki, təyyarəçi olmaq istəyənin valideyn razılıq versin gərək. Və razılıq verdim və yazılı şəkildə razılıq verdim. Rusovşandakı hərbidə ixtisaslar çoxdur. Hansı ixtisası sən seçəcəksən, o ancaq pilot olmağa hazırladığını bildirərdi. Sözsüz ki, onun bu qəti qərarını bilmək üçün məni yayındırmaq da istədim. Bəlkə də topçu zabit olasan, piyada zabiti, dənizçi. O elə dirənib deyək, xeyr, mən ancaq pilot olacaq. Məktəbdən sonra üçün oxuyanda biz təyyarəçilik deyilən fakültəni seçmişdik. İstəyirdik, ora gələk, hamımız qərarımız ora vermişdik. Elə oldu ki, biz bölündükdən sonra ikimiz də eyni yerə qəbul olduq. Bəhruz Zeynalovun həyatını səmaya bağlaması, təyyarəçiliyi seçməsi təsadüf deyildi. Ailəsinin, yaxınlarının sözlərinə görə, Bəhruz hələ uşaq yaşlarından təyyarəçi olmağı arzulayırdı. Bu arzunun kökündə isə əsaslı bir səbəb dururdu. Deyirdi ki, mən istəyirəm ki, səmadan düşmənə hücum eləyim, səmadan. Zərbə yendirim. Deyirdi, çünki əgər plamyotçu, snayperçi və avtomatçı olsam, bir dənə, iki dənə öldürərəm. Amma mən onların üzərinə mərmi yağdıranda yüzlərlə düşməni məhv eləyəcəm, istər texnikasını, istər canlı qüvvəsini. Pilotluq məsələsində birbaşa özümün, atası da istədi, özüm də istədim, özü də istədi. Niyə? Aydəmirova xahiş elədim ki, mənim oğlum pilot olmalıdır. Niyə? Erməni ağzımızın içində aeroport dikir. Bəhruz ümumiyyətlə, həm bir tərəfdən adrenalin sevən bir insan idi. Həm də ki, Bəhruz döyüşü, vuruşmağı sevən bir insan idi ki, sırf torpaqlarımız azad eləsin, sırf torpaq uğrunda vuruşsun. Yəni, Bəhruz da o istiqamətdə gəlmiş təyyarə. Çünki təyyarə bilis döyüş bölgəsində, yəni vertolyotdan istəyir-istəməz nəyəsə görə aktiv iştirak eləyir. Və Bəhruz da o döyüşdə yaxından iştirak eləmək və düşməni ilk sarsıdan bir insan Bəhruz olmaq istəyirdi. Yəni, bizim onunla dəfələrlə söhbətlərimiz olubdu. Dəfələrlə olub, yəni onun üç kəlməsindən biri vətən idi. Bəhruz hələ ilk gənclik illərindən əsl hərbçiyə uyğun davranmağa çalışır. Müxtəlif idman növləri ilə məşğul olması, fiziki hazırlığına xüsusi diqqət yetirməsi də məhz peşənin tələbləri idi. Bu uşaq orta məktəbdə başladı idmana getməyə, karate növünə, güləş növünə. Ondan sonra gördüm ki, bu uşaq o birisindən fərqli olaraq qeyri-adi uşaqdır. Nə deyirsən, hansı tapşırıq verirsən, istər yaşına uyğun, istər özündən yuxarı yaşa uyğun, heç bir çətinlik çəkmədən onu yerinə yetirir. İdmanla da məşğul olubdu, üzgüçülüklə də məşğul olubdu, güləşlə də məşğul olubdu. Həm də özü gözəl rəqqas idi. Bizim iş yoldaşlarımızın, zabitlərimizin hansısa toyu olsaydı, Bəhruz orada birinci iştirak edirdi. 1.83 boyu idi, ondan 75 çəkisi vardı belə. Şivərək olanı da əsas əsli elə bir pilota yaraşan. Deyirdim ki, biraz işdən qınaz adına məşğul ol. Deyirdi, yox, bizə icazə verilmir. Trenajora gedir deyirdi, amma deyirdi, bizə qarın çıxartmaq olmaz, nə bilim, ləng hərəkət eləmək olmaz. İdmanın elə bir növü yoxdur. Məsələn, onlarda birinci idmanla götürülürdü, imtihan və zaçot. Gəlirdi ki, bir cəmiyəm vermişim. Məsələn, o rəqs eləndə, bütün toyda iştirak edən ancaq rəqsindəki qardaşına baxardılar. Müsbət tədinədir, müsbət bir aura enerji sifətində var idi. Nə qədər yorğun adam olsa da, yatan adam durub onun söhbətinə qulaq asardı. Həmişə də kollektivdə öndə gedənlərdən idi. O hərbidə bizə bir anlayış var, lider. Elə bir bu lider üçün yaranmışdı. Eyni atanın, eyni ananın iki qardaşı bu yoğurulmuş hərbiçiydi, o birisi məsələn həkimdi. Bunun ancaq söhbətləri vətənpərvərlikdən, Qarabağdan, görüləcək işlərdən, planlardan, uğurlardan. Biz ildə iki dəfə paraşütdən də tullanırıq. Bəhruz həmişə paraşütdən tullanırdı. Paraşütə də həvəslə yanaşırdıq.
Yani eğer ne bileyim Behruz oradan ölü çıkmağı ne cür oldu bilmiyorum. Ali hərbi məktəbdə təhsil aldığı illər ərzində də Bəhruz hamıdan seçilməyi, digərlərindən daha üstün olmağı bacarır. Bu, həm onun dərslərinə münasibətində, həm də dostları ilə davranışında özünü göstərir. Oxuduğu müddətdə istər liseydə, istər hərbi ali məktəbdə intizam bağlı deyilən onlar da bağlı olur. Bir dənə intizam bağlı silinməmişdi və hər iki məktəbi əla qutarmışdı. Bəhruz mənə bir neçə dəfə yol göstərib, ümumiyyətlə hansı çətinliklərdən necə çıxmaq barədə mənə məlumatlar verib və özümü sıxmamağı mənə bildirirdi. Adətən bizim asılı vaxtlarımız olurdu. Asılı vaxtlarda onunla keçirirdik. Biraz zarafatçı olduğu üçün onunla ki vaxt keçəndə daha çox həmin vaxtlarda biz uşaq olduğumuz üçün evə daha çox bağlıydıq, ev üçün daha çox darıxırdıq. Amma Bəhruzla elə olurdu ki, elə günlərimiz olurdu ki, yəni zarafat içində olanda o günün darıxdığını bilmirdik. Bəhruz yəni həmişə hər şeylə, adi sırada bir duruşuğu ilə belə başqa uşaqlardan fərqlənirdi. Bəhruz uşaqlığından hərbiçi olmaq istəyibdi. Mən onların ailəsini də gözəl tanıyıram. Yəni uşaqlığından hərbiçi olmaq istəyibdi. Və bildiyiniz kimi Bəhruzun doğulduğu torpaq hal-hazırda düşmən işğalı altındadır. Və Bəhruzla həmişə söhbət eləyərkən Bəhruz deyirdi ki, yəni o torpaqları biz almalıyıq, o bizim borcumuzdur. Yəni Bəhruz həddindən artıq vətənpərvər bir uşaq idi. Yəni həm intizamına görə, həm şəxsiyyətinə görə fərqlənirdi başqalarından. Bəhruzun dostları ilə söhbətlərinin əsası demək olar ki, həmişə vətənin ərazi bütövlüyünün bərpası, düşməndən alınacaq qisas olurdu. Gənc kursant üçün bu mənada örnək ola biləcək şəxslər də var idi. Milli qəhrəman Mübariz İbrahimov, Fərid Əhmədov və Ramil Səfərov. Həmişə telefonumda Ramillə, Mübarizin, Fəridin şəkilləri var idi. Həmişə ona örnək gətirirdi. Yadımdadır bir dəfə. Mənə zəng elədi ki, dur gəl, bu yaxınlarda bir yer var, orada qonaqlıq verirdi. Dur gəl ora. Mən fikirləşdim, yəqin kiminsə ad günüdür, kiminsə nişan günüdür, ya nəyisə qeyd eləyirlər. Getdim ki, bütün dostların yığıb başına Bəhruz özü qonaqlıq verir. Soruşdum, dedilər ki, Ramil Səfərov azad olub, Azərbaycana gəlib. Ona görə Bəhruz dostlarına qonaqlıq verir. Həmişə bel deyirdi. Deyirdi ki, ana, xoşbəxt deyib onlar. Şəhidlik çox uca məqamdır. Mən də şəhid olacam. Deyirdim, yox Bəhruz, düzdür uca məqamdır. Amma mən hələ istəyirəm oğlum olsun, nəvələrim olsun. Amma o seçdi onu və fatihliklə seçdi. Fatihlər şah olurlar. Başlarının tacı qızıldan olur. Mənim balamın başının tacı. Bax, əsgər belə qazı. Öz başına qoydu, öz tacı. Dünyada özünü çaldı. Sonra o tacı anasını başına qoydu. Dünyada anası, sultan anası gibi. Taclı bir ana. Onun ziyarətində çox analar dedi, kaş yerin alıydı. Ali hərbi məktəbdə qırıcı təyyarə idarə etmə ixtisasını seçmiş Bəhruz, daha sonralar helikopter idarə etməyi də öyrənir. Qısa bir zaman ərzində bütün imtihanlarını uğurla verən Bəhruz yenə də özünü hamıdan yaxşı kimi sübuta yetirə bilir. 2011-də bitirdi, dinləyici zabit kimi artıq biz vertolyota gəldi. Vertolyota gəldi və deməli, bütün məlumatları götürdü, imtihana hazırlaşdıq. Vertolyot haqqında imtihan verməli idi uçuş üçün, uçuş imtihanı. Onu keçib ondan sonra artıq uçmaq mərhələsinə başlayacaqdıq. Və yenə də Bəhruz orada dayanmadan oxuyurdu. Bəhruz hamıdan birinci verdi imtihanları, hamıdan tez qutardı. Hamıdan birinci başladı uçmağa. O, yəni
leytenantlardan bilek belki de birincisi onları Tivarski serbest uçuşa da bırakılmıştı. Üç tane bırakılış deyilen her bir dildedir. Dotpusku, yani bırakılış almıştı 7 ay ərzində. Her bırakılış aldıqca gelirdi ki, tam uçduluğumu ver, döyüş tapşırığına hazırlıq. Bırakılış almışam. Sonra bir gün geldi ki, parada uçuş tapşırığı almışam. Yani paratda gedəndə o bayrağı öncə vertolyot aparır, orada iştirak eləməlidir. Və bir də sərbəst uçuşa bırakılış almışam. Bu 7 ay ərzində bunun üçündə bundan ayanası yoxdur da. Yəni, səhər müharibə başlayarsa sərbəst uça bilər. Elə bu uçuşa bir gün qalmış da onun dayısının qızı nişanıydı. Mən də oradaydım. Mən həmişə bu ailənin bu nəsindən 20 ildən çoxdur ki, münasibətim var. Gediş-gəlişimiz, qomluğumuz var. Elə ailənin, nəslin bəlkə də 80-90% mənim yanımda xidmətli bilər. Orada da elə bir ki, Allahın işidir. Onu bütün vertolyotun texniki göstəricilərindən, öz xidmətindən, öz uğurundan, öz gələcək planlarından hamısını bir başladı mənə açıqlamağa. Məsələn, gələn qonaqlar hamısı iştirak edirdi o mərasimdə. Biz isə köldə o söhbət edirdik. 2011-ci ilin noyabr ayı Bəhruzun həyatında xoş bir hadisə ilə yadda qalır. Onun sevdiyi qızla, Jalə ilə nişanlanması təkcə özünün deyil, elə ailəsinin də ürəyincə olur. Sevdiyi qızı tanışımızdı. Ona mən dedim ki, Bəhruz o qızdan mənim xoşum gəlir, bizə gəlmişdi. O heç bir qıza baxmırdı. O həmişə baş aşağı olurdu. Dedi, bacı, baxmamışam, axı bir söz deyə bilmərəm. Bacısının toyu oldu, qızın bacısının, Jalənin bacısının toyu oldu. Getdi orada, dedi ki, bacı baxdım, çox bəyəndim öz davranışıq qaydasına. Simaca da qardaşıma çox oxşuyur. Mənə dedi ki, bacı, biz belə-belə istəyirəm. Amma Elgizdən icazə ala bilərsənmi ki, mən nişan eləyim. Elə-belə mənim xoşum gəlmir ki, çıxan qızla görüşüm eləyim. Qardaşım, büyük qardaşımdan icazə aldım, dedi ki, qəbahət görmürəm, bacı. Özünə layiq qız idi. Hər bir cəhətdən çox maraqlı idi ki, onlar yemək, hansı-hansı yeməyi xoşdurdu, o birisi onu xoşdurdu. Çox maraqlı idi onların sevgisi. 2013-cü ildə Bəhruz həyatdan daha böyük sevincilər gözləyirdi. Axı o bu il toy etməyi planlaşdırmışdı. Hər iki ailənin razılığı ilə aprel ayının 21-nə Bəhruzla Jalənin toyu təyin edilir. Artıq toyun baş tutacağı məkan belə seçilir. Bəhruzun aprelin 21-də toyu olasıydı. İki yerdə restoran zahat eləmiş, beh vermişdi. Mən və digər dostları hamımız Bəhruzun toyuna hazırlaşırdı. Mən adətən heç bir toyda çox oynamağı xoşlamırdım. Amma Bəhruzla danışmışdıq ki, Bəhruz, sənlə çoxlu oynayacaq toyda. Çox təəssüf. O, sevinclə gözlürdü toyu. İstəyirdi, ev götürsün, ev olsun. Sonra başqa həyatı ilə bağlı planlar görsün. Belə, onun planları çox idi. Onun oturub desəkdi, günlə bəlkə də qutarmaz. Özü pul da yığardı maaşından. Bədxərç uşaq deyil idi. Maaşından çox pul yığmışdı. Pul indi məndədir. Kaşloku da məndədir. Balamın aprelin 21-də toy danışılır. Ağlamaq istəmir. Onsuz da insanlar, Allah razı olsun, heç gün dağılırlar. Məndən çox, məndən bərabər. Demişəm, Bəhruz, aprelin 21-i anan gidəcək restoranının qabağına. Am içəri girmərəm. Bəlkə kiminsə balası orada toy eləyər.
Amma gedəcəm. Amma gedəcəm. Deyilən kimidirsə, o özü böyük igidliydi. Halbuki ekibaj, vertolyot orada düşə bilərdi və orada can tələfatı daha çox alardı. Və bu da böyük, əgər elədirsə, bu özü böyük bir qəhrəmanlıqdır. O cür böyük qətliamın qabağını alıb özlərinə, özlərini şəhid etmək. Bu barədə yenə deyirəm, bizə məlumat verilməyib, bu barədə hamı qara qutunun oxunmasını gözləyir. Fevral ayının 11-i isə Bəhruzun növbəti uçuşu olmalı idi. Bakıdan Kürdəmirə istiqamət alan helikopterin ekipajında yer alan Bəhruz, sonuncu dəfə İranda müayinə olunmağa getmiş atası və bacısı ilə telefonla əlaqə saxlayır. Bu uçuşun həyatının son səfəri olduğunu ağlına belə gətirməyən Bəhruz, həmişəki özünə inamı ilə uçuşa hazırlaşır. Mən hadisə baş verən vaxtı özüm Azərbaycanda deyildi. Mən qızımla İrana getmişdik, Təbriz şəhərində idik. Səhər-səhər bazar günü özü məni vağzaldan taksi ilə yola saldı. Həmin günü saat 9-10 iradələrində axşam mən Təbrizə çatdım. Ora çatan kimi mənə zəng elədi. İki qardaş ikisi də. Çatdın mı, yaxşı mı çatmışsan, narahatçılıq yoxdur. Zarafat da elədik. Onunla atabala kimi yox. Həm dostudur, həm sirdaşıdır. Həmi mən özünə komandir hesab eləyirdi. Onun həmişə bir sözü var idi, mən qardaşım deyərdi. Dedi, qardaşım, bəs artıq döyüş növbəsinə yazılıram, bəs həftəlik döyüş növbəsinə girirəm. Həm də dedi, gələn həftədə Kürdəmirə uçuşum olacaq, oturub Kürdəmirə olan uçuşumu hazırlaşıram. Yəni, gözündə sevinç var idi onun. O uçuşa o nə cür hazırlaşırdı, onu yəni, biz bilirik, o nə cür hazırlaşırdı o uçuşa. Necə həvəslə hazırlaşırdı, necə həvəslə yanaşırdı. Mən dedi, bəzi inşallah get gəl, qismət olsun, Kürdəmirə get gəl. Yəni, sənin tuşlarımın sahib lap çox olacaqdır, sənin əyalətdən lap çox olacaq. Leytenant Zeynalov, oradakı pilot vəzifəsində, ikinci pilot vəzifəsində xidmət edirdi. Onlar öz döyüş növbəkili tapşırığı yerinə yetirirdilər. Yəni, bu gündəlik onun döyüş tapşırığıdır. İlk baxışdan hər şey qaydasında olsa da, ata ürəyi həmin gün heç cür rahatlıq tapmır. Əlbəttə, o zaman nə Novruz həkim, nə də Günay xanım narahatlıqlarının səbəbini anlaya bilmirlər. O danışandan sonra biz oteldə idik, rahat yatdıq. Gecə saat 2-də başımdan elə bir dəhşət dağrı qopdu ki, yuxudan dik ayıldım. Oturmuşdum, iki dəfə ürəyimə elə bir ki, bıçaq girdi, çıxdı, elə belə otduğum yerdə. Dedim ki, bu ay ürəyimə nə oldu belə? Ayağa duran kimi oğlum zəng elədi. Böyük oğlum, ana, Bəhruzgülün vertolyotu dənizə düşüb. Əvvəlcə maaş atmadı, biraz don kimi qaldı. Saat 10:30 radələrində Bəhruzun da içərisində olduğu helikopterin radarlardan itərək dənizə düşməsi xəbəri ildırım sürəti ilə televiziyada, mətbuatda yayılır. Amma bu xəbəri eşidən və Bəhruzu tanıyan heç kəs onun dənizdə bata biləcəyinə inanmır. Axı Bəhruz həm də yaxşı üzgüçü idi. Özünə telefon açdım. Özünə telefon açanda onun telefonu dərhal dedi, ya söndürürük və ATƏ dairəsindən xaricdədir. O bir dəfə bir daha elə bir onurla sütunumu qırdı. Yoxsa Bəhruzun bir dəqiqə, bir saniyə telefonu bağlı olmazdı. Birinci zəhdə deyirdi, eşidirəm ata. Səhər atasını eşidir. Xəbəri daim zəng elədi, dedi. Onda inanmadım. Çünki Bəhruz saat 6-da getmişdi hərbisiyə. Mən fikirləşirdim ki, bu 6-da gecə 8-də uzaq başı qoğlar Kürdəmirdə. Xəbəri də mənə verdilər saat 11-in yarısı, 11-də. İnanmadım, daim dedim ki, ola bilməz Bəhruz Kürdəmirdədir. Sonra dedilər ki, yox, düşən Bəhruzdur.
Yenə də dözə bilmədim. Axırı oturdum maşını, deməli, üzü qəza olan yerə Şıxıl tərəfə getdim. Artıq gedəndə yolda qulaq asdım radioda, dedilər ki, artıq üç hərbiçimiz rəhmətə gedibdir. Bu arada da işdən mənə zəng gəldi. Dedilər ki, bəs ailəsi bilmir rəhmətə getməyin. Yəni, heç kim ürək eləyib, risk eləyib, ailəsinə deyə bilmir. Bunu necə demək olar, sən bilərsən. Dedim, narahat olmayın, mən zəng eləyib deyərəm. Mən zəng elədim qardaşı Elcizə. Elcizə dedim ki, Elciz, haradasan? Dedi ki, bəs gəlirəm qalaya, sən haradasan? Dedim, mən başqa yerdəyim. Gedirəm Şıxova, qalaya nəyə gedirsən? Dedi, Bəhruzə heç nə olmayıbdır. Dedim ki, yox, heç nə olmayıb, Bəhruzə nə olacaq ki, heç nə olmayıbdır. Və ant verdi ki, məni sən Allah, Bəhruz ölməyib, heç nə olmayıb, Bəhruzə. Artıq belə bir bu vaxt idi ki, günahsız yalan da olsa, mən o yalanı danışmalı oldum, onun qardaşını anlatmalı oldum ki, baxmayın, nə qədər olmasa ailədir, maşında gəlir, bu xəbərə işlər, pis olar, orada da bir bərbaxt hadisə baş verir. Nəsə, bu maşında sevindi, mən qayıt ki, Allah səni şad xəbəri eləsin, çox sağ ol ki, mənim xəbəri verdin. İçəridə də Bəhruzun anası tamam xanımın səsi gəlirdi. Demək qışqırırdı o da, ya Allah, ya Allah. Hələ də o səslər mənim qulağımda. Ya Allah, ya Allah, heç nə olmasın, heç nə olmasın. Əmin edim ki, Bəhruz əgər suya düşsə, Bəhruz göydə parçalanmasa, suya düşsə o salama çıxacaq. Çünki o yaxşı üzürdü. O üzgüçülüyə də gedirdi. Bütün idman növünə gedirdi, amma üzməyə çox gözəl bacarırdı. Mən dənizin yanına gedəndə yarım saatdan biraz çox dayanmışdım. İki dəfə balamı çağırdım, 10 dəqiqəyə tapıldım. Gəldi anasının ayaqları. Artıq gəlinlik paltarı belə sifariş verilmiş Cahilə xanım isə bu xəbəri daha dəhşətli şəkildə qəbul edir. Cahilənin vəziyyətini başa düşən Bəhruzun ailəsi bu gün də onun nə kamera qarşısında danışmasına, nə də fotolarının görünməsinə razı olmurlar. Sizi inandırım ki, tabutdan mən o uşağı aralaya bilmirdim, nişanlısını aralaya bilmirdim. Mən deyirdim, intihar eləyər özün, özünə xəsarət yetirər. Atasını, anasına tapşırırdım, o da mənə yalvarırdı ki, o səni eşidə bilər, bizi eşitmir. Onlar o qədər istəkli, o qədər bir-birə bağlı adamlardı ki, onu ancaq talih, əcəl onları ayıra bilərdi, Allah Taala ayıra bilərdi. Tabutun üstündən ayrıla bilmirdi. Deyirdi o, hər şənbə biz görüşürük, belə çıxır ki, o şənbə günü gəlməyəcək. Mən ona nə tərdi özüm. Heç ayrılmadı tabutumla. Heç. Elə bil tabut üstü ondan ayrılmaq istəmirdi. Bəhruzun dəfn və sonraki yas mərasimlərində iş yoldaşları, hərbi rəhbərlik, millət vəkilləri, ziyalılar və hətta leytinantın özünə örnək bildiyi mayor Ramil Səfərov da iştirak edir. Yoxsa yox, bütün nazirlik, hərbi hissə, heyəti, bütün eşidən bilən, onların heç biri mənim balam geri qaytarası deyildi. Özümü cəmlədim, toxtatdım. Özüm əl aldım ki, büyüm mən oğul itirmişəm. Büyüm mən iki doğul itirmişəm. Sağ olsun. Ramil Səfərov da gəldi, iştirak elədi. Çox təəssüf ki, Bəhruz onu görə bilmədi. Mən də Ramil Səfərova çox təşəkkürümü bildirirəm ki, gəldi mənim qardaşıma.
O heç bəlkə də bilmirdi ki, Bəhruz onun haqqında belə fikirlərə sahibdir. Amma yenə də çox sağ olsun ki, gəldi mənim qardaşımın niyasında iştirak elədi. Dəfnində onların baş komandanı General Leytinant Altay Mehdiyev də iştirak elədi. Bütün aviasiya heyəti, hərbi hissə, istər Kürdəmir, istər qala. Burada qulluq eləyən zabit yoldaşları. Düzdür, çıxış elədi hər tərəflə, mən danışdıqca mən hiss edirdim, onun gözlərinə damcı yaşlar tökülürdü. Şəxsən özü tanıyırdı. Baş vermiş faciənin səbəbləri bugün hələ də qaranlıqdır. Bu qaranlığa aydınlıq gətirmək üçün hamı qara qutunun açılmasını gözləyir. Amma şahid ifadələri ailədə hadisə haqqında müəyyən fikir formalaşdırıb. Bu fikirlərin nə qədər həqiqətə yaxın olduğunu bilməsək də, onları eşitməyinizi istəyirik. Heç bir açıqlama vermək hələ mümkün deyil, çünki Müdafiə Nazirliyi və müvafiq orqanların rəsmi açıqlanması olmasa, istintaq başa çatmasa, səbəblərini araşdırılmasa, bu arada danışmaq tezdir. Kimə deyirəm, mən belə ölüm istəmirdim, hamıma təsəlli verir ki, bu şərəfli ölümdür. Bu gedərdi düşmən üzərinə, düşmən sərmasında vurulardı, uzaq başı 20-30 düşmən məhv eləyərdi. Amma binə sədərə ticarət mərkəzinin üstünə düşsəydi, gör neçədən Azəri qan axıdalardı. Yüzlərə erməni qan axara, yüzlərlə, minlərlə Azəri qan axara. Gedib vurardı Sanqaçal terminalına, gör dünyalı şüf yanardı. Vurardı məsələn, adi elə Bakı-Qazax trasında hər dəqiq orada yüzlərlə maşın keçir. Ondan sonra biraz ürəyim təsəlli tapdı, ürəyimiz elə bir sərin su axıddılar ki, bəli, belə də ola bilərdi. Onlar son anda çalışırlar ki, ancaq özlərin qərq eləsin, dənizə yanalsın. Mənim oğlum Fatihdir. Allah Taala Quran-ı Kerimdə buyurur ki, alimin qələmi şəhidin qanından irəlidir. Amma Fatihlər haqqında bir şey oxumuyor. Oxumamışam, yəqin ki, diqqətimdən yayılır. Bugün mənim balam həmi alimdir, həmi şəhiddir, həmi Fatihdir. Mənə soruşurlar ki, qardaşın kaş vertolyotdan tullanardı, özün xilas edərdi. Amma dünən Aydəmirov danışdı ki, biz onu o tərbiyədə böyütməmişdik ki, o özün öz canını qurtarsın, amma minlərcə, yüzlərcə insanı ölümünə səbəb olsun. Dedi, o son axır nəfəsinə qədər öz vəzifəsini yerinə yetirdi və ona görə də o şəhiddir. Valla, 10 dəqiqənin içində silahsız, heç bir qırğın eləmədən, heç kimlə məsləhətləşmədən, heç bir ordu köməyi olmadan 700 nəfər insanı xilas elədi. Hərə bir versiya söylür, amma dəqiq bu versiyanı kim deyə bilər? O qədər versiya söyləyən var ki, özümdə gecələr fikirləşirəm ki, bu nə ola bilər? Bu təzə vertolyotdur, 2011-in ya 12-nin vertolyotudur. Bu niyə qəflətən xarab olsun? Niyə qəflətən bu mühərrikin ikisi də sıradan çıxsın? Mühərrikin biri sıradan çıxarsa, o birisi ilə istədiyi yerə oturda bilər. O birisi sıradan çıxsa, pərin hesabına, onu indi hərbiçilər yaxşı bilir. O iki dənə pərin hesabına udarla da olmasa bir tər yendirmək olar da, bir yerə salmaq olar. Amma burada elə bir əlaqə kəsilib ki, nə dispeçir əlaqəsi olub, nə elektrik əlaqəsi olub, nə hava, nə tamamilə əlaqə kəsilib də, radardan itibdi birdən-birə. Oğullarının şəhid məqamına ucaldığını deyən Novruz müəllim və Tamam xanım bu günün nə vaxtsa olacağını bildikləri üçün faciəni daha rahat qarşıladıqlarını deyirlər. Amma onları məyus edən səbəb də var. Bəhruzun ən böyük arzusunun həyata keçməməsi. Hətta onu tanımayanlara da Bəhruz bir örnəkdir. Onun həyatı bir örnəkdir. İnsan ümumiyyətlə nə olmağından asılı olmayaraq, hansı yolu tutmağından asılı olmayaraq, əgər bir dərəcəyə yüksəlirsə və öz işinə məsuliyyətlə yanaşırsa və bu iş də vətəni qorumaq kimi şərəflidirsə, artıq o nümunədir. Hər bir kəsin nümunədir. Mən Bəhruzun
varlığında da həmişə onunla fəxr eləmişəm. İndi də fəxr edirəm ki, bir belə bir dostum olub. Allaha çox şükür ki, belə bir insanı tanımışam. O mənim üçün şəxsən böyük bir itkidir. Çünki sanki mənim canımdan can qopub kimdir. Çünki mən ondan çörəyimi də kəsmişəm bircə. Yəni, yaxşı günüm də ondan biri olubdur, pis günüm də ondan biri olubdur. Yəni, indisində də istər-istəməz adam inana bilmir onun yoxluğuna. Yəni, o tək mənim, tək Azərbaycan xalqı ailəsi üçün yox, o hamımız üçün böyük bir dərddir. Onun yerində, inanın mənə, yəni hər adım olmaq istəyər. Başda mən olmaqla o cür vəzifədə, o cür şərəfli bir yolda adi ölməkdənsə o cür şəhid olmağı çox istəyərik. Öz xidməti vəzifəsini yerinə yetirərkən şəhid oldu. Mən dünən də demişəm, yenə deyirəm, hatta valideynə də ki, hər adama döyüş tapşırıq yerinə yetirəndə elə şəhidlik zirvəsinə uzanmaq imkan olmur. Həyatda da görüş müxtəlif hadisələr olur. Mən sadəcə onu leytinant kimi tanımıram. Ola bilərdi ki, 35 ilə, 40 ilə Gincala gəlib çatardı. O öz hərəkətinlə, öz cəsurluğuna, hərbi xidmətə can yandırmaqla o artıq deyirsən, Gincal rütbəsinə yüksəlmişdi. Müharibəyə hazırlıq tapşırığıdır bu. Adi təlim deyil bu. Məsələn, qalada gündə 10-15 saat uçurlar. O adi təlimdir. Amma bu Kürdəmirə getmək, döyüş təliminə hazırlıq təlimidir. Bütün analar istəyər oğlu qəhrəman olsun, amma heç bir ana oğlunu itirmək istəməz. Heç bir halda kim deyər ki, mən oğlumu itirdim, sevindim və istəyərdim ki, oğlumu itirmiş şəhid olsun. Səhv danışır. Düzdür, fəxarətdir. Böyük fəxirdir. Böyük fəxirdir. Çox sevinirəm. Allahıma çox şükür eləyirəm, ya Rəbbim, mən sana o qədər ibadət eləməmişdim. Sən mənə mələk qismət elədin, şəhidliyin oca məqamın qismət elədin. Elə dəfn zamanı generala yanaşdım ki, bəs bu uşaq axı şəhid olubdur. Bu vətən uğrunda, torpaq uğrunda. Bu demək deyil ki, şəhid elə düşmən gülləsinə düş gəlsin, müharibə qutarmayıb hələ. Müharibə qutarmayıb, o adi təlimdə də həlak olsam şəhiddir. Buna dövlət qayğısı, dövlət yanaşması lazımdır. Düzdür, hamısı işlədi, hamısı gəldi, mən onlardan heç də narazı deyiləm. Amma dedim ki, bəs bunu mən ikinci fəxri xiyabanda dəfn edeyim. Dedi, Ağsaqqal, bu üç nəfərdir, ikisi. Rayona apardılar, biri Qazax rayonunda, biri Cəllabadda. Dedim, bəli, onların Qazax rayonu da durur, atasının, anasının qəbri insanlığı da durur, hər ikisini Allah rəhmət eləsin. Amma mənim nə rayonum var, nə kəndim var, nə qəbristanlığım var, mən bunu hara aparım. O da dedi ki, o bizim qüvvəmiz çərçivəsində deyil, səlahiyyətimiz çərçivəsində deyil, bu nəzərə alınacaqdır. Aidiyyəti təşkilatları. Qəzanın səbəbini aydınlaşdırandan sonra mən əlimdən gələni eləyəcəm. Şükür ki, balama bu cür ölüm layiq bildi. Hamının oğlu ölür. Hamının oğlu ölür. Amma mənim balama Allah da qiymət verdi. Milləti də qiymət verdi. Yəqin ki, dövləti də qiymət verər. Vətən sağ olsun. Mən ata kimi ayrı söz deyə bilmərəm. Mən heç kimdən də heç nə belə qəti tələb eləmirəm. Xalqın olursa xalq qiymətini verəcək. Millət qiymət verəcək, dövlət qiymət verəcəkdir. Mənim borcum o idi ki, onu yetişdirib o həddə çatdırmışdım. Onun da arzuları yarımçıq qaldı mənimdə. O deyirdi, bayrağı özüm sancacam. O deyirdi ki, mən general olacaq. Vətən sağ olsun. 24 yaşında bitən bir zabit həyatı ilə tanış olduq. Onun ömrü bitsə də, arzuları yerinə yetməmiş qaldı. Bugün həmin arzular minlərlə Azərbaycan hərbçisinin də həyatının əsl məqsədidir. Torpaqlarımızı düşməndən azad edib, ərazi bütövlüyümüzü bərpa etmək.
Rahat uyu Bəhruz. Oğul itkisi ilə barışıb ürəkdən vətən sağ olsun deyən valideynlərin də bir gün həqiqətən rahatlıq tapacaqlar. Həmin gün sənin doğma Ağdamının, Qarabağının düşməndən azad olduğu gün olacaq.